Salam, hər vaxtınız xeyir olsun. Kanalın şənefrindən xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbərləriniz istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Deputat Ərəsənurullaev Milli Məclisin bu günkü şirlərinin iclasında pensiya yaşının azaldılmasını təklif edib. O deyib ki, qadınların pensiyə çıxması üçün son yaş həddi 60, kişilərdə isə 62 olsun. Deputat eyni zamanda bildirib ki, qəbrxanlıqlarda monitorinq aparıb və son zaman ölənlərin əksəriyyətinin yaşlanmadan olmadığını deyib. O bildirib ki, ay ərsində onlarla yas mərasimində olur və yaşlanıb ölənlərin sayı çox azdır. Bütün xəstəliklər cavanlaşıb 30 yaşlı cavan ürək tutmasından ölür. 20 yaşlı gəncin qan təsisi var və körpə şaxlarda onkologiya xəstəlikləri aşkar olunur. O deyib ki, son zamanlar rəhmətə gedənlərin əksəriyyəti 57-62 yaş arasındadır. Bu səbəbdən də pensiya yaşı azaldılmalıdır. Milli məclisin bu gün keçirilən plenar iclasında vergi məcəlləsinə dəyişiklik müzakirə edilib. Dəyişikliyin əsasən media subyektlərinin öz fəaliyyətləri nəticəsində əldə etdikləri gəlirlərin, o cümlədən reklam gəlirlərinin eyni zamanda onlara müvafiq dövlət qurumu tərəfindən verilən maddi yardımların gəlir vergisindən, mənfəət vergisindən və sadələşdirilmiş vergidən azad edilməsi təklif olunub. Eyni zamanda media subyektləri tərəfindən istisnal olan media məhsullarının təqdim edilməsi əlavə dəyər vergisindən azad edilib. Yeni qanun 2023-cü il yanvarın 1-dən tətbiq ediləcək və 3 il müddətinə qüvvədə olacaq. Qeyd edək ki, bu audio-vizual media subyektlərinə şamil olunmur. İnzibati xətalar məcəlləsinə dəyişiklik edilib. Bundan sonra informasiya mənbəyini qanun yol verməyən halda açıqlamağa görə cərimə tətbiq ediləcək. Belə ki, media subyektinin redaksiyası və jurnalistlər tərəfindən informasiya mənbəyinin qanunla yol verməyən hallarda açıqlamağa görə fiziki şəxslər 200 manatdan 300 manata kimi, vəzifəli şəxslər 500 manatdan 700 manata kimi, hüquqi şəxslər isə 2000 manatdan 3000 manata kimi cərimə olunacaqlar. Lənkəran rayonu icra hakiməti başçısının məktəbliyə zorakılıq etməkdə ittiham olunan sabik müavini Rəsilə Arif qızı barəsindəki qərdardan kassasiya şikayəti verilib. Dövlət İtiamçısı tərəfindən verilən prosesdə işin yenidən araşdırılması tələb olunub. Raprov düşünür ki, cinayətə birinci instansiya və apellyasiya instansiyasında düzgün tətbiq olunmayıb və rəsil sürülmüş ittihama görə yüngül cəza təyin edilib. Qeyd oladakı, oktyobrun 10-da 2023-cü ildə Lənkəran rayon məhkəməsi Rahim Elarif qızına 4000 manat cərimə cəzası təyin etmişdi. Şirvanapolisiyə məhkəməsi qərarı dəyişmədən qüvvədə saxlamışdır. Hal-hazırda iş ali məhkəmədədir və işə hakim Rəşad Abdullov baxacaq. Xatırladaq ki, Hərəsilayev qızı Lənkəran şəhər Əliyev adına 4 nömrəli humanitar təmayüllü məktəb-liseyin 9-cu sinif şagirdinə qarşı fiziki zorakılıq hərəkətləri törəp etmişdir. Bu ilə bağlı Lənkəran rayon prokurorluğunda cinayət açılıb. O, vəzifə səlahiyyətlərini aşmaq maddəsi ilə ittame edilir. Real partiyasının dövlət qeydiyyatı ləğv oluna bilər. Bu barədə Elqar Məmmədov özünün Facebook hesabında məlumat verir. O deyib ki, əgər yaxın aylarda Real 5000 üzvlündən ibarət siyahısını yerin qanununun tələb etdiyi kimi hökumətə təqdim etməsə, bu ilin ikinci yarısında partiyanın dövlət qeydiyyatı ləğv ediləcək. Azərbaycana 83 kq narkotik vəsaitə keçirmək istəyən dəstə saxlanılıb. Daxili İşlər Nazirliyi və Dövlət Sərhəd Xidməti birgə əməliyyat keçirib. Nazirliykdən verilən məlumata görə, keçirilən xüsusi əməliyyat nəticəsində qaçaqmalçılıq yolu ilə ölkə arasina küllü miqdarda narkotik maddələr keçirməyi cəhd edən dəstə üzvləri saxlanılıb. Tədbir zamanı Şəki şəhər sakini evellərə məhkum edilmiş Fəmiləliyev və həmyerlisi Elçin Məmmədov tutulublar. Onların əllərində olan bağlamaya baxış zamanı ümumlikdə 3 kq olan narkotik vasitə aşkar olunub. Bağlamada 63 kq marixuana, 14 kq tiryak və metafetamin olub. Familiyəliyev narkotik maddələri satış məqsədi ilə Yaşar adlı İran vətəndaşı vasitəsilə Füzuli rayonu ərazisində əvvəlcədən yerləşdirilən gizli yerdən götürdüklərini bildirib. Faqla bağlay cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi açılıb, hər iki şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Paşenyanın Artsaxı xəsr payçana verməyə razıdır. Bu sözləri Ermənistan parlamentinin deputatı Edvard Şarmazanov Martınsində keçirilən mətbuat konfransında deyib. O deyib ki, Paşenyan 6 oktyabr 2022-ci ildə Praqada keçirilən görüşdə Əliyevlə razılığa gəlib. Bu həmin deyib ki, hazırda qanunsuz erməni dəstələrinin məsbunlaşdığı ərazilərin də Azərbaycanə təhvil verilməsin vaxtı çatıb. Stat, mən faktlarla tanışmaq istəyirəm, sözlərim çopaq səslənməsindən. Niyə Qarabağda yenidən qarşıdurma gündəmi var? Çünki futbol dilində danışsaq, bu məqsəd uğrunda bir oyundur. Bu işdə qapçı rəqib komandada çıxış edən Nikol başınandır. Bu nə hökumət üzvlərinin, nə də Nikolun təkzip etmədiyi faktdır. İştirakdan sonra deputat həmçinin qeyd edib ki, Lavrov da bu barədə danışıb və Paşinyanla Əliyevin Suçi artıq arazlaşdıqlarını bildiriblər. Və sonda martın 8-isinə görə gözlənən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən, buludlu olacaq, ara bir tutulacaq. Əsasən yağmursuz keçəcək. Ciyanı küləyə əsəcək. Havanın temperaturu Bakıda və yarımadada gecə 4-7, gündüz 10-15 dərəcə istilı olacaq. Atmosfer təzyiqi 765 mm cıvəç sütunu təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında da hava səyin yağmursuz keçəcək, bəzi yerlərdə duman olacaq, mülayim qərb küləyi səci. Havanın temperaturu gecə 3-7, gündüz 12-17 dərəcə istidir. Dağlarda gecə 2-7 dərəcə, şəhərdə gündüz 3-8 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu sahəflıq bizdən bu qədər. Görüşməyəcəyik hələlik.